Mərkəzi Seçki Komissiyası Əvəz Bəbirxanoğlu Demirxanın Azərbaycan Respublikası Prezidentliyinə namizədliyini qeydə alıb. Bu barədə qərar Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında qəbul edilib. Bununla da Azərbaycan Prezidentliyinə namizədlərin sayı 17-yə çatıb. Daha sonra Milli Məclisin deputatı Kamal Cəfərovun məşvərətçi səs hüquqlu üzv olması üçün yeni Azərbaycan Partiyasının müraciətinə baxılıb. Müzakirələrdən sonra məsələ səsə qoyularaq qəbul edilib.